Yenə mehman usta ilə həm bişirdik. Ax, danış burdan. Buram ki, qoy dadlı olsun. Bax, suva dönərəm səni. Həm əyləndik. İntizardayam yar gəl. Tumurcuqlar göyərir, elimizə bahar gəlir. Hardasan yadımdan çıxıb et. Yeməyimizi də yeyib, Çinə doğru yola düşdük. Mehman. Gedirəm Çinə. Adi günlərdən biri. Nivamız gedir Aqtao limanına. Ay, Nivanı özüm də sürərəm. İki təkərlə belə. Maul. Birazdan ARB-də. Yolun açıq olsun. Baş sponsor Texnol. Sponsorlar Lassa, Bankov Baku və Aura. Yenə adi günlərdən biri dostlar, qarşınızdayıq və bu gün də sizə maraqlı bir veriliş təqdim edəcəyik. Kimlə? Mehman ustayla bir yerdə. Mehman, necəsən? Süperəm. Bağışda əlcə ilə görüşmürlər, amma... Hə, eyb yoxdur. Neyiniyim? Necəsən, yaxşısa? Mən süperəm. Həmişə olduğu kimi də. Möhtəşə. Pozitiv, super... Bir dənə rəqs. Mehman dedi ki, mənə bir dənə toyuq al. O toyuqdan sənin üçün fərqli təamlar hazırlayacağım. Bilmirəm nə hazırlayacaq. Mehman deyəm də kağız, dəsmal, dəsmal at altına, qurutsun onu ətin. At. Bəs, bəh, bəh, bəh. Kağız dəsmalı götürdük. Niyə bişirəcəksən bununla? 13 vurdun. Tamaşaçılarınızı salamlayıram. Vururam ki, qoy dadlı olsun. Hə, sonra, danış. Tamaşaçılarınızı salamlayıram. Mənə İnstagramda, Facebookda, TikTokda yazırlar ki, toyuq aladisi bişirmirsən. Aladik. Yumru-yumru olur. Toyuqdan olur aladik. Hə, toyuq aladisi. Necə olur o? Maraqlı bir reseptdir dostları. Diqqətiniz ekranda olsun, mehmandan qeyri-adi bir... Heydar, necəsən? Başlayaq. Nə inirik? Toyuq lazımdır bizə. Sonra nə pişirəcəksən? Sonra dalına baxarıq da, hələ bundan başlayıq. Başlayırsan toyuğu... Verişdir də, gedir. Toyuğun hansı hissəsində? Qoy intizarda qalsın hamısı. Toyuğun filə hissəsində. Çox adam toyuğun sümüyünü qırır. İntizardayam, gəl, gəl. İntizardayam, yar, gəl. Hə, sən nəy, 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 nəy. Mən bunsuz dözə bilmərəm. Dözmə. Biraz da da döz, döz, döz. Biraz da da döz. Yavaş, yavaş sevdim səni. Qarda, bəyazda sevdim. Ən çox bu yaz sevdim səni. Bizə deyəsən, sinə əti lazımdır, ay Mehman. Hə, sinə ətini çıxartdım. Bunu indi baxarıq da. Qoy, hamı intizarda qalsın. Görək, nə olacaq ki? Nə qaracaq? Bu aladik, qardaş, undan olur. Biz də un eləyəcəyik, deyək. Amma toyuq da olacaq içində. Toyuq da olacaq, mayonez da olacaq. Gözəl. İstəsən, pendir də olacaq. Soyursan qabığı. Bu dəridir də, bu çıxmalıdır. Yalnız ət la, sinənin əti. Doğrayırsan onu. Xırda-xırda doğrayırsan onu. Xırda-xırda. Xırda-xırda. Mehman, necəsən, necə keçir yaz fəsli sənin üçün? Ən sevdiyim fəsildir. Mənim də həqiqətən. Valla. Yox, fəsillərin hamısı yaxşıdır da. Amma ki, bu yazda tam başqa olur da adam. Yaz başqadır da. Xırda-xırda doğruyursun. Əlimi saxlayıb deyəcəyəm, həqiqətən sözün düzün deyirəm. Yazda hər şey bitir, qalxır. Tumurcuqlar göyərir, yenə bahar gəlir. Ağabeyim, ağabeyimdir. Tumurcuqlar göyərir, yenə bahar gəlir, yenə bahar gəlir.
Novruzu necə qeyd etdin? Haradasan yadımdan çıxıb. Köhnə mahnılar var. Mən oxuyan deyiləm, amma ki... İstəyirsən. Hə, doğruysan. Xırda-xırda doğruysan. Hə. De, burada qab da varmızdır. Toyuğu kömək lazımdır. Yumuş var, bəli, sonra... Toyun isə saxı orada... sudadır. Bəlkə ət maşınla çəkək, yoxsa? Yox, yox, yox. Maşına vurmaq olmaz. Köhnə kişilər... Deyir, çiftləni filan deyir, döymə yiyir. Deyir, ət maşını dəyən şey yemirəm. Həqiqətən, bəli, insanlar bəli, elədir. Tumurcuqlar göyərir, elimizə bahar gəlir. Burazan bilirəm. Həqiqətən yeməkləri sevgi ilə bişiririk. Nətər deyim, xoş niyyətlə bişiririk. Mətbəxtdə də əhval olduqda yeməyin dadına həmişə o təsir edir. İnsan pozitiv olduqda. Bəli, bəli, elədir. Əlbəttə elədir. Bəli, bəli. Elə də olmalıdır. Əlbəttə. Nə edirsən? Aşbazın qanını qaralt, sonra getdiyinə yemək bişir. Nə o bişir? Aşbazın bişirdiyi sənə ləzzət eləməyəcək. Bəli. Aşbaz qardaş, mehman qardaş, nə edirsən qardaş? Bunu budun ayrım. Nəsə eləyəcək başqa budun? Bir yemək bişirərik. Bişirərik. İnşallah. Biz hələ ki doğruyuruq. Demirəm o heç. Demə, demə. Bu supnabordur, bu getdi. Oldu, getdi. Yaxşı, gəl bunu eləyək. Bunu eləyək, sonra onu eləyərsin. Pişirək, pişirək. Gəl. Əlisi. Hə, indi biz toyuğu qoyaq bu tərəfə. Düzdür mürəm? Əlisi nəyə? Qoyaq bu tərəfə. Hə? Bunu da götürək. Yox, bunu da qızardaq da. Kimsə yiyər də, yazıq. Götür, ver. Qızardarsın, yaxşı. Avran, kağız, dəsmallar, ləzzət edir. Həqiqətən, mətbəxtə köməyimizdir. Hə, nə indirik mehman indi? Heç nə, bunu sizin... Gəl bunu sonra eləyək də, sən bunu ver bura, bir dəqiqə ver bura. Get bura, hə. Dirəm, gəl əlüsi. Toruğu da bütün eləmişik. İndi bir yeməyə pişir, bu aladik deyirsən, aladik eləyək. Duz vurdu. Hə. Duz vurdu. İstiyot vurdu. İstiyot vurdu. Sonra. Un. Dirəm, mən eləyim. Nə qədər un? Un? Hı. 5 xoray qaşığı atarsan ara. 1. Mayonezdəki 200 qram. Qardaş, deyəndə nə bir tay... Yox, hamısını qatıb qarışdırmalıyıq, axı. Həmsi o, yaxşı. O, mayonez qaldı orada. Olsun, bu alət çıxır, spatıl. Spakıl, spakıl. Böyle, bax, bax, bax. Yığıram, yığıram. Qaşıq sən. Orada qarışdıraq da onu. Qardaş, o yox, bura bax, qabın içində bax. Gör, nə qədər qalıb, qaşıq onsundur. Bax, görsən, necə götürür. Gördün? 80-ci ildə bu kəşf olunmamışdır. Bəlkə buna yumurta vurmalısan. Hə, nə yumurta vuracaq? Hə, vur. Yəni, reseptdə nələr var, bəlkə deyəsən, mətbəx verilişidir. Reseptdə deməli, 5 xoray qaşığı undur, mayonezdir 200 qram, 2 dənə yumurtadır. Bunun hamısını, bu əyilir axı, qaşıqla qarışdırır. Elə də qarışdırdın, hə? Mən niyə ora-bura saldım, dağa daşa saldım? Bu sonradan çıxır, mən köhnə, illi köhnə adamlardan... Hə, danış, danış, təzdəndir, nə lazımdır buna? Deməli, 5 xoray qaşığı undur, 200 qram mayonezdir, 2 ədəd yumurtadır, bir dənə toyuğun sinəsidir və undur, unu dedim də, bir dənə qazı yandıraq da nə olar? Əslində, bu yarım saat qalmalıdır. Qalsın da, nə? Bu yarım saat qalana zan, deməli, bizdə toyuğun butları qalıb da. Onun içinə bir içliyi hazırlayaq. Mən bir dənə əlcəklər dəyişim. Bunu özün bişirək sənə, mən bişirən deyim. Hə, yaxşı. Deməli, əziz tamaşaçılar, biz toyuğun filesini kəsdik və bunun sümüyünü çıxardacaq. Yəni, budun sümüyünü çıxardırsan. Bud və bud dibi daxildir də. Bud və bud dibi də belə oynaqdan çıxartmışıq da, belə deyək. Başa düşdüm. Bəlkə onu bişirəsən yavaş-yavaş. Bud demirsən qalsın yarım saat.
Sen onu elə, bunu elə. Oynaqdan Fərid bəy gördüyün kimi. Qutlubini çıxadırıq. Deməli, gəlib çatırıq budun sümüyü. Əsas buduna. Burada da bir oynaq var da, belənsi. Amma yani tam axıra zəng getmirəm də. Kəsirsən. Buradan vururam sümüyünü. Sümüyü biraz saxlayırsan. Mən də. Bud olmadı axı. Budu nə günə qoydursan? Hə? Budu nə günə qoydun? Yox, budu təzədən yığacam üstünə. Hı. Sökür yığır. Ay sağ ol. Mən də kütüm olur deyə sökürdüm. Hə, o mən necə pişirmişdim, sonra pişirdim. Yada qədər. Hə. Bəlkə gələn dəfə pişirərik, pişirərik. Eləməmişik bu verilişdə. Kütümüm elə vaxtıdır. Hə, hə. Alaram kütüm. Qəşəng neftçalardan gətirərəm. Mən pis alıram. Hə, ala bilərsən. Hə, alaram, niyə problem yox. Evdə var deyə bilsəydim gətirərdim. Ha, bizdə belə bir tekstur aldınız da belə. Vah, Fərid. Düzdür. Çox gözəl. İndi neynəsin, ay mehman usta? Buna duz istiyor, turaq da. Vur, vur. Duzun istiyordun, bol elə. İndi bunun içinə biz elə qoyaq, dincəlsin hələ ki. Hər şey dincəlliyə burada. Həm də, dincəlməmiş. Hə, qaysı qurusu. Ərik qurusu, xırda-xırda doğruyursan. Hə. Maraqlı təmdir. İlk dəfədə görürəm. Doğrudan. Hə, yeməmişəm mən bunu. Biraz qoz. Ay, Fərid, sən... Budun içində yığasın onları. Hə, hə. Yığıb bəlkə edəcəm. Təxmin elədin, hə? Bildim, bildim. Aladın, göstərin, pişir. Yandırın. Hə, yandı, qıssın özü üçün. Bu nə yağıdır burada? Qarğıdalı yağı. Hə? Başlayaq pişirməyə. Kim istəsə, zövqə görə sarımsaq da vura bilər. Yəni, necə xoş deyirlərsə. Sarımsaq xoş deyirsən, Fərid. Bəli. Vuraq onunla. Yox. Resep necədirsə vurma da. Yəni, lazımsa vurur, lazım desə vurur. Fantaziyadır, resep deyil. Özüm fikirləşmirsən, hə? Amma o aladı fantaziya deyil elə. Fantaziya da demək olar ona, belə baxanda. Hamı məzən görür, nə bilim, aladı nə elə. Gör, haçan eləmişəm onu ye. Cəmatın yanında nə tər qalır? Mən dedim, Fərid pişirsin. Fərid də ki, istəmir pişirsin. Yox, niyə istəmirəm? Mən baxıram sadəcə. Hə, belə... Belə bir şey oldu, bəli, bəli. Çox gözəl, unikal. İndi bağlayırsan bunu, hə? Ha, bud formasına düşdü bu. Bud oxşadı. Təzədən bud oldu. Bud kimilər. Amma sümüyün yerinə qozdur, qaysı qurusudur. Yəni, sümüyü nəyə lazımdır ki? Düz eləmişsin. Yağ nə qədər əlavə eləyim tavaya? Bağladı o? Elə bunu da orada pişirək də. Hə, hə, hə. Amma aladı bir xeyla. Aladı pişirək də. Qızdı. Hə. Yağ qızmazaq, indi tökmüşəm. Qızı bi. Qızı? Hə, aladik belə oldu. Deyə nə? Hə, xodu çoxdur da elə bil. Alım da, deyə. Mən təkrar yemək pişirməyə xoşlamıram. Bir dəfə pişirirsən. Amma ki... Bunu bir də pişirərsən. Haçan? Xoşumuza gəlsə, növbəti aylarda. Çinə gedəndə pişirərsən. Hə. O maşından tavanı çıxardı sənə. Pomidor yumurta eləyirsən. Hə, baxmaya bilərəm. Oğulsan, ey mehman. Mənim ağzım nədir ona baxmaq? Allah eləməsin.
Heç nə, elə bir... Pişir, heç nə. Həqiqətən dadlıdır, ha. Görəydin, dadın nə bilə indi. Burada da mehmanlı əməliyyata davam edir, dostlar. Yəni, bu tərəfdən girib, mil taxır toyuğun ayağına. Avariya düşmüşdü bu. Düzəltdi. Təzdən sürsümüyünü yığıb. Elə bir tülkünün ayağını almışsan bu toyuğu. O gəl qoymuşsan. Tülkünün? Tülkünü bir dəfə vurmuşam, o maşında. Həqi. Kaftar vurmamışsan? Hə? Kaftar. Kaftar yoxdur axı bizdə. Qoy bəzi qızarsın. Yox, çöndər, valla çöndər. Rahat. Hansın tez qoyun, qədər bunu. Mehmanın sənətinə şükürüm bu, sənin yenə də. Bunu sonra qoymuşam da. Mən. Ama deyən salla eləmə. Gedir. Get buradan deyir. Valla mən sənə... Çox uzun yol gedə bilərəm. Maraqlı insansın. Nivan içində. Mən? Ay, Nivanı özüm də sürərəm. İki təkərlə belə. Mal. Hə, indi... Sən elə bilməyə bunu çövürdün. Bunları ver bura. İndi götür, elə. Yaxşı. Başqa vaxtı əlimdən alırsan ki, verməm pişirəm. Elə yox da, Fərid. Buradan tökə-tökə aparsan. Elə özüm, elə əsəb. Bu. Vay. Çox gözəl. Maturation. Operation. Ciao, bambino. Bu, apar oğlu var. Baş, sonra səndən əl çəkməyəcək. Həqiqədir, xoşu gələcək. Nə danışırsan? Qəşən bir dənə seylon saydan biləyək. Bax, mən belə insanam. Yeməyə, bax, tumarlayıram belə. Bax, tumar çəkirəm yeməyə. Nə olur, dətdol da. Bax, şuva dönərəm sənin. Biraz acılıyaq. Acı xoşlayırsan. Hə, qaraş. Göz buna bax, bu gözəlliyə bax bir dənə. Uy, dişlədi. Deyil, mənə istortu çox vurmuşsan. Qəşən oldu, həqiqəmək. Bu, sən uşaqlara da maraqlı gəlir. Hələ analar pişirib məktəbə də qoya bilər onu. Ölkən yeganə qarınsız aşmazsınız. Bu da bunun yanında. Minyatür nə oğlanım? Allah. İlan boğazından çıxmışsan. Onun görə soruşum da. Doğrudan ilan necə çıxır boğazdan? Bunu da bana belə qoyursunuz. Uşaq götürdü bunu, apardı məktəbə. Getdi bunu yedi. Qaydanda bunu da verin, yesin. Xahiş edin. Məllim alacaq əlindən o. Oy, dənə. Bəlkə onu salfetkanın üstünə ataq. Əlbəttə. Bunun adı salfetka deyil. Bunun adı kağız dəsmaldır. Kağız dəsmal. Qoy bura. Doğrudan deyil. Mən niyə Rusdan danışıram? Qoy bura. Yağın çəksin canına. Yağı tollayıb o yana. Bu Aladdini tamaşaçılarınızın xahişi ilə hazırlayıram. Deməli, TikTok izləyicilərim mənə direktə yazırlar ki, Aladdini göstər. Mən də göstərdim. Resepti bir də təkrar edirəm. Deməli, 200 qram mayonezdir, 5 xörək qaşığı undur, 2 yumurtadır və bir toyğun sinə hissəsi. Və salam, duz istiyor.
Va böyle bir unikal bir yemeğimiz hazırlanır. Bunu da kim istəsə sinə əti ala bilər. Biz, toyuq bizim toyuğumuz vardı. Ona göre toyuğun budunu da demeli içinə qayısı qurusu, düz istiyor ve qoz vurduq. Mehmet çay içsən. Ha? Çay süzün. Süz də. Çaydan heç kim imtina eləmir. Bak böyle bir şeydir, bak böyle. Uy, əsəbləşdi ya tavada. Bak böyle bir sıyıq və əlavə eləyirik deməli tavamıza. Yağı az atın, əziz tamaşaçılar, nəyə görə? Mayonesin tərkibi zaten yağdır da. Yağdır, yumurtadır, xardaldır və salam. Blenderda vurursunuz, qəşəng qəşəng. Yaman qızardı, elə bir xına yaxtıdan gəlib, ey bunlar. İndi xına yaxtı yoxdur, bunlar haradan gəliblər bura. Fərid, niyə danışmırsan? O, sən mənim yerimə də danışırsan. Ehtiyac bilmirəm, mehman usta. Hədi. Çayı rahat içi, rahat olur. Sizin gözəl məsləhətlərinizin yanında mənim danışmağım bir şey deyil. Həqiqə möhtəşəmdir. Toyğun budu da bişir, əziz tamaşaçılar. Yəni, veriş məhdudiyyəti olduğuna görə biz deməli toyğun budunu da bura qoyduq, ayrı da bişirə bilərsiniz. Yani o dəqiqə yox da. Biz gülləylə iki doğuşanı vururuz. Mən doğuşanı bişirib bəzəmişəm belə. Deməli, bir dəfə doğuşan əti olsa, onu sökün, təzədən yorun. Hayır. Doğuşanı oxşayacaq, belə oturada. Verilişimizin sponsoru Aura'dır. Aura ile biz 5 ildən çoxdur əməkdaşlıq eləyirik və illərdir Aura'nın istifadəçisiyik. Aura kağız dəsmalı mətbəxtdə və həyatın müxtəlif sahələrində bizə kömək olur. Təsəvvür edin, mən xarici avtomobillə səyahətə gedəndə həmişə avtomobilimdə görürsünüz Aura olur. Yağ dəyişmədən tutmuş bütün sahələrdə istifadə edirik. Mətbəxtdə də bizim sevimli köməkçimizdir. Bir dənə belə bir şuarı var. Sil, hopdur, qurula, üç qatlıdır və Auranı belə uzaqdan görəndə tanıyıram. Tutaq ki, bura bax, mətbəxə su dağılıb, bax, çay. Bunu bax, bir dəfəyə bax, bu formada bax, belə götürürsən, bu formada sildi, hopdurdu, quruladı. Aura, sadəcə kağız deyil. Bir də dadına baxın, Ramazan aydı, oruz olanlardan üzr istəyirik. Sən də dadına bir dənə xırda. Allah oruz tutanların orucunu qəbul eləsən, var olsunlar. Mən, məsəl üçün, oruz tuta bilmirəm, amma oruclar üçün yemək pişirə bilirəm. Çox tatlıdır, Mehman. Balıya da apa. İftara hazırlaya bilərsiniz. Bu nədir? Vay, bu nədir? Bu da buddur. Budu da qızartdıq, nəyi var? Əla. Mütləq bunu hazırlayın, əziz tamaşaçılarımız. Çöpü sahib vurmuşam, sahib çıxardıram, biləsən. Əsas olur. Sonra birdən deyərsən ki, çöpün biri qaldı. Gəl bunu belə bıçaqla kəsək. Gəl. Dilim doğru, hə, qəşəng. Hə, belə qəşəng görünür, hə. Dostlar, belə bugün sizin üçün toyuq ətindən, sinə ətindən həm aladik hazırladıq, belə naqis deyərlər də buna el dilində.
Və mehman da toyuğun budundan nugget də bu. Bu mehman da burada toyuğun budunun içərisinə qoz və qayısı qurusu əlavə etdi. Belə bir ruletlər hazırladı. Dostlar, sizlə sağollaşıram və mehman sağollaşır daha doğrusu. Mən mehman gedirəm Çinə Heydərlə bir. Heydər sən də gəl. Gedirik dostlar Çinə. Yarıda qalmışdı axı bizim seriya. Uğurlar arzu elə bizə. Sən də aparın. Uğurlar arzu eləyirəm. Mənim işim gözüm var, yoxsa gedərdim. Maşını gəmiyə qoyacağıq. Oradan gedəcəyik. Nevan iki təkərlə apararam. İnşallah. Görüşərik dostlar. Mən avtoşluq eləmişəm vaxtında. İndi eləmirəm. Ayıbdır. Saçma saqqalıma. Avtoşluq əvvəl yaxşı eləmişsən. Məni də apar, məni də apar deyirsən. Atan gedir dağları partlatmağa, get yatmağa. Gedirik Çini partlatmağa. Və görüşərik. Hələlik, hələlik. Yeni adi günlərdən biri dostlar, Yasamaldayıq, serialımız başlayır. Bugün maşın yola çıxır, Nivamız gedir Aqtao limanına. Heydər necəsən? Əla. Heydər salamlayır hamını və Heydər maşının üzərində bir çox işlər görüb, bagaj tapıb bağlayıb. Gedirik gömrüyə, mobil broker şirkəti sənədlərimizi hazırlayıb, götürürük və gedirik Ələtə. İnşallah, uğurlar. Öyrənmiş sənə dərsi. Gedirik meyvəli tərəfə. Bilirsiniz ki, meyvəldə gömrük yerləşir. Gömrükdə biz bəyannamə işlərini görəcəyik. Özüm eləmədim, çünki mən bacarmıram. Və sənədləşmə bitdi. Gedirik hara? Sənədləşməni etdi. İndi isə gedirik Ələt limanına. Limana gedirik, Ələtdə yerləşir. Yolusu dedik ki, yanacaq vuraq. Bilirəm, oralarda yanacaq baha deyil, amma dedim vuraq da Azərbaycan benzini ilə gedək. Vurduq yanacağı dostlar. Bütün sponsorlar da sağ olsun, dəstək oldular. Biz işi yarıda saxlamadığa görsünüz.
Gəldik limana dostlar. Mən belə bir yer olduğunu bilmirdim həqiqətən. Port Baku adlanır. Bakı Beynəlxalq Dəniz Ticarət Limanı. Bir çox limanlarda olmuşam. Həqiqətən heç geri qalmır. Üstündür ki, üstündür. Bir maşının qiyməti 350 dollardır. Maşın keçdi artıq. Burada yoxlama işləri gedir. Port əməkdaşları tərəfindən maşında nə var, nə yox qeydiyyatını aparırlar. Maşına təhvil verəcək. Hava küləklidir. Çox güman ki, gəmi bugün qalxmayacaq. Hələ sahilə yan ala bilmir. Burada bir dənə qədim Kalinvagen görürəm. Burada desən Qazaxıstan aparıla bilmirəm. Maşın dayanır burada. İndi isə biz gedirik. Hansı tərəfə? Digər tərəfə gedirik. Burada artıq biz gömrü rəsmiləşdirmə işlərini görürük və onları çəkib göstərə bilmədim. Görürsünüz, bütün Çindən gələn maşınlar bu yolla gəlir. Asiyanın, Avropanın bu birləşdiyi nöqtədir bura. Beləliklə, maşını artıq liman ərazisində buraxdıq. Gəmi dayanıb orada. Burada tırları görürəm, dəmir yolunu gördüm və bildim ki, Bakı hazırda olduğum Ələt qəsəbəsi Avropanın Asiyanı birləşdirir, Xəzərin o tayıyla bu tayını. Çindən gələn bütün yüklər tranzit olaraq buradan keçir, Avropadan Çinə gedən bütün yüklər də buradan keçir. İnşallah Zəngəzur dəhlizi açılar və biz artıq Gürcüstan üzərindən yox, Naxçıvan üzərindən gəlib buradan keçərək Asiyaya səyahət edərik. Təşəkkür edirəm Bakı Beynəlxalq Dəniz Ticarət Limanının rəhbərliyinə və Xəzər Dəniz Gəmiçiliyinə. Bugünlük də bu qədər, sizdən ayrılırıq. İnşallah biz hədəfçin deyəcəyik və yol əhvalatlarımızı izləyəcəksiniz. Sağ olun, salamat qalın. Ayrı bir də hər bazar 15-də bizi gözləyin. Baş sponsor Texnol. Sponsorlar Lassa, Bank of Baku və Aura.